atmosfer olsun. Bəli, 17 oktyabr Füzuli şəhəri günüdür və 2020-ci il 17 oktyabr tarixində Azərbaycanın rəşadətli, əzəmətli ordusu Füzuli şəhərini erməni işğalından azad etdi. Və Prezident İlham Əliyevin sərəncamına əsasən ərazilərimiz hansı ki işğaldan azad olunmuşdu, şəhər statusu aldı və Füzuli şəhərinin günü qeyd olunur bu günləri. Və bilirik ki, 3 ildir ki Füzuli şəhərinə artıq həyat qayıdıb və Füzuli şəhərində gördüyünüz kimi artıq 98 ailə köçürdü və onların əhval rühəsini hal-hazırda görürsünüz və bu günləri onların şəhərinin günüdür. Və bugün çərçivəsində müxtəlif tədbirlər keçirilmişdi və səhər saatlarından bilirsiniz ki, bir günün ardınca müxtəlif sərgilər, müxtəlif tədbirlər, müxtəlif kompozisiyalar keçirilmişdi. Onlardan bir neçəsini xatırlatmaq istəyirəm. Səhər saatlarında məhz Məhəmməd Füzuli sərgisi keçirildi və bu sərgi çərçivəsində Məhəmməd Füzuli və Ulu Öndər Heydər Əliyevin sərgisi keçirildi ki, bu foto sərgidən ibarət idi. Bu sərginin unikallığı bir daha ondan ibarət idi ki, məhz bu sərgidə Füzuli işğaldan əvvəl və işğaldan sonra fotoları vardı. Təbii ki, bu şəkillərdə bizi həm sevindirirdi, qürurlandırırdı, həm də kədərləndirirdi. Sevindirirdi ona görə ki, Füzuli şəhəri indi hal-hazırda məhz olduğundan, 30 il öncə olduğundan daha gözəl, daha yaxşıdır. Çünki yenidən qurma işləri gedir artıq bir neçə inzibati binanı və gördünüz ki, çox mərtəbəli binaların artıq təməli qoyulubdur və burada insanlar yaşayır və xoşdur bu bizim üçün. Elə burada yaşayan insanların da böyük sevincinə səbəb olunubdur. Və demək istəyirəm ki, bu tədbir çərçivəsində məhz tar ifaçılarının, qrup şəklində tar ifaçılarının ifaları oldu ki, burada hər kəsi, hətta Füzuli şəhərinə qonaq gələn xarici qonaqları da çox sevindirdi və tədbir bu belə ardıcıllıqla davam edəcək xalçalarının şahidi olduq. Biz hansı ki Qarabağın incisi sayılan Qarabağ xalçaları nümayiş olundu və bir çox kurqanlar nümayiş olundu və bu kurqanlarda arxeoloji qazıntılar zamanı tapılan kompozisiyalar, ekspozisiyalar nümayiş olundu və bir-birinin ardınca bu cür davam etdi. İndi isə bax hələ gördüyünüz bu səhnədə gala gecəsinin ikinci hissəsi olacaq və böyük atəşnişanlıqla bu gecə yekunlaşacaq. Hələlik ki, hələlik yox, hələ bugünlük Füzuli şəhərindən bizlik. Bu qədər, söz sizdədir.